yol ehvalatı. Sevinç Hanım food blog girdi. Ha, düz değil hem. Instagram'da, diğer sosyal şebekelerde daha çok pişirirsiniz, bezip düzüyürsünüz, necə deyirlər. Böyük bir auditoriyası var. Çok maraqlı da insandı, hem canlı canlı, hem de sosyaldan necə deyirlər. Sevinç Hanım, ama bu defa biz food bloggerliği qırağa koyacağız. Praga seyahatinizden danışacağız. Pandemiya hele elan olunmamıştı. Siz Praga'daydınız. Dünya evvelki düzenindeydi. Hamı rahat gelirdi, gelirdi, yirdi, içirdi, maska takmırdı, ne bileyim. Yani qadağa yok idi. Daha herkes keyfi isteyen kimi yaşayırdı. Siz elə Praga'ya getdiniz, geldiniz, pandemiya elan olundu. Niye getmişdiniz oraya? Getmişdi, başlangıç için ora getmişdi aslında. Sonra devam etmək istedi. Təəssüf ki, alınma, pandemiya düşdü, yarımçıq kaldı her şey. Ama yaxşı ki getmişdik. Neye başlamaq üçün səyahət eləmişdiniz? Demək olar, Avropanın bütün hər yerini gəzmək üçün başlamışdıq, ama yarımçıq kaldı, inşallah devam edərik. Siz böyle qısa-qısa danışan adamsın deyəsən. Mən istəyərdim ki, bu elə bir mövzudur ki, bu səyahət mövzusu. Gərək hər detalı, hər maraqlı məqamı daha yaxşı izah edəsən ki, insanlar oranı sevsin, oranı bəyənsin, sizin gedib gəzdiyiniz və tövsiyə elədiyiniz məkanları elə təsvir eləməlisiniz ki, onlarda elə bir belə həvəs yaransın ki, dərhal gözünə görə bilet neçədir falan demədi. Tək getdik. Bu mənada Praga necə bir şəhərdir? Haralar tövsiyə olunur Praga'da? Praga çox gözəldir. Sadəcə mən çox təəssüf ki, fevral ayı getmişdik biz. Soyuq idi. Amma yazda mən tövsiyə edirəm. Çünki ora çox gözəldir. Tarixi yerləri çoxdur. Sadəcə biraz onlarda binalar restorasiya olunmayıb. Bilərəkdən mi? Hə, bilərəkdən, güya tarix belə qalsın. Biz öyrəşmişik, bizim şəhərimiz çox gözəldir. Açıq rənglərdədir. Onlarda bir, onsuz da günəş yoxdur. Biraz da belə hər şey qaranlıq kimi gəlir adına. O biraz sıxıcıdır. Amma belə çox gözəl şəhərdir. Rahatdır hər şey. Qayda qanun, hər şey tərtəmiz. Ay sağ ol. Gəlin indi o qayda qanundan danışaq. Neyi hansı qayda ilə? İndi qanunları düzdür. Çek qanunlarını siz hardan biləsiniz? Amma ümumi qaydalardan yəqin ki məlumatlısınız. Nələr necə tənzimlənir? Praqanı rahat eləyən, Praqanı insan yönümlü şəhər eləyən nədir? Hansı addımlardır ki atılıb? Məsələn, avtobusdan götürək. Avtobusda tramvay ilə trolleybus o vaxt ki, onlar da var onlar. Rahat biz şəkildə minirdik, bilet alım, nə bilim, pul verim, basa-bas olsun, belə şeylər yox idi. Sadəcə arada kontrolör belə deyək də gəlirdi, görsə ki, yoxdur, hə, onda ştraf olurdu. Belə çox rahat idi, yəni istər kalyaska ilə kimsə minsin, istər heç bir problem yox idi. Yəni orada mütləq deyildi maşının olsun, hər yerə rahat şəkildə getmək olurdu avtobusla. Yəni ictimai nəqliyyat əl çatandı, həm də rahatdır. Əladır, saatlarla gözləmirsən, məsələn bundan ibarətdir. Praqada neçə gün qalmışsınız? 4 gün səhv eləmirəmsə. Aha, haralara getdiniz? 4 gün qaldıq. O deyirsiniz, avtobus, tramvay, metro, şəhərin içində. Mən getməmişdən qabaq araşdırmışdım haralara gedəcəm. Hansı restoranlar, hansı kafelər falan. Elə gəzdik. Bir də yeməklərin demək istəyirəm. Yəni bizim yeməklərə heç biri çatmaz. Orada bir dənə türk restoranı tapmışdıq. Biz sevindiyimizdən uçurduq, az qalırdıq. O türklərlə öpüşüb görüşək ki, yaxşı ki buradasınız. Biraz yeməkləri bizim ağız dadımıza uyğun deyil də belə deyək. Bəs nə araşdırmışsınız buradan gedəndə? Nəyə araşdırıb hə demişdiniz ki, hə bura mütləq gedəcəm? Restoran baxımından. Restoran baxımından uşaqlar onda biraz balacaydı. Onlara uyğun restoranlar seçmişdik. Məsələn, bir restoran var idi orada. Orada çoxlu pişiklər var idi. Pişiklərə heç kim heç nə eləmir. İçəri girəndə daha əlimizi spirtləyirdik ki, pişiklərə birdən bizdən nəsə keçər. Rahat şəkildə stolun üstünə çıxırlar, gəzirlər. Belə də onlar üçün yaradılmış elə bir restorandır. Sən də oturursan. Mən pişiklərlə çox da aram olmasa da. Yani, pişiyə qonaq gedirsən. Uşaqlara görə, hə, onlara çox maraqlıydı. Belə yerlər, nə bilim, içərisində fotosesiya məkanları olan yerlər. Sonra otel var idi, çox gözəl. İndi adı yadında deyil, amma möhtəşəm bir otel idi. Restoranına görə getmişdik. Nəzərə alsaq ki, siz həm də food bloggersiniz. Yəqin ki, getdiyiniz ölkələrin milli mətbəxi ilə maraqlanırsınız.
Nədənsə mənə elə gəlir ki, dünyada ən dadlı yeməklər Azərbaycan mətbəxinə aiddir. Bu, təbii Azərbaycanlı olduğumuzdan da irəli gələr bilər bu. Kim öz ayranını indiyəcən tuş deyib ki. Məsələ ondan ibarətdir ki, mən çexlərin mətbəxləri barədə xüsusi bir sözün yaxşı mənasında söz söhbət eşitməmişəm. Çexlərin özlərinin mətbəxi varmı? Varsa əsasən hansı yeməklərdən ibarətdir? Məsəl üçün Gürcüstanın mətbəxinə bələdik. Bilirik ki, daha çox nə yeyirlər. Aha. Türklərdir, Gürcülər. Onlar da zəngindir. Və Çexlərin milli mətbəxi nədən ibarətdir? Belə də bir şey yox idi. Çünki restoranların çoxu İtalyan restoranı, belə də müxtəlif ölkələrin restoranı, Çin restoranı. Hı-hı. Onların özlərinin bəzi şirniyyatları var idi. Hansı ki, məsələn, vafli var idi. Xırt-xırtlı belə deyək. O, bu bildiyimiz vaflidir, de? Yox, o biraz başqa cür idi. Onun içinə nə istəyirsən orada eləyib verirdilər sənin üçün. Bir də dondurmalar çox qəşəng idi. Hətta fevral ayı idi, biz yedik, amma çox dadlı idi. Belə şirniyyatlar, onlarda ən çox suvenirlər, çox suvenirləri var. Bir də tarixi şəhər olduğu üçün, yəni mən deyir o, gözlərim belə qalmışdı hər yerə baxdı. Oradan da keçmişə düşmüşdü, elə bil ki. Yəni xüsusi muzeylərə mi deyim, abidələrə mi deyim, getdiniz, yaxınlaşdınız, yəni sizin diqqətinizi cəlb elədi, yoxsa belə ümumi şəhərə nəzər yetirəndə gördünüz ki, bura tarixi şəhərdir da, məsələn, detallara varım, filan muzeyə gedim, filan abidəyə gedim, ziyarət edim deyə bir şey olmadı yoxsa? Onsuz da şəhərin mərkəzi, bizim içəri şəhər kimi onların bir mərkəzi yeri var. Onların da çox gözəl idi. Tarixi yer idi, çünki muzeyə ehtiyac çox idi. Aha. Şəhərin mərkəzi muzey kimi. Açıq hava altında muzey. Hə, gedirsən, çox turist var idi həddindən artıq. Yenə deyirəm, biraz belə restorasiya olunmamışdı, amma oradan da elə bir keçmişə düşmüşdün. O körpü falan çox gözəl idi. Yəni Praqaya vuruldum. O mərkəzdə xüsusi qaydalar varmı? Məsəl üçün elə ölkələr var ki, tarixi oldu olmadı fərqi yoxdur. Şəhərin mərkəzinə avtomobillərin girişi icazə verilmir və ya girmək istəyirsə belə o qədər yüksək məbləğdə ödəniş eləyib girməlidir ki, o adam fikirləşir ki, mənə bura pul verib girincə piyada gedib daxil olaraq. Yox, biz o gəzdiyimiz mərkəzdən avtomobil yox idi. Kənardaydı, yenə deyirəm, orada çox adam transportdan istifadə edir, heç avtomobil. Hətta axşam saatları idi, məsələn, oteldə biz elə bildik ki, avtomobil hərəkət etmir. Yəni, pəncərədən baxdıq ki, var, çoxdur, amma heç kim siqnal vermir, heç kim. Yəni, oradan ancaq təcili yardımı səsi gələ bilər. O qədər mədəni, yəni. Maşın çox olsa da heç kim siqnal vermirdi. Sakit, rahat şəhərdir. Çox rahat. Çexlər özü necə insandır? Biraz soyuq deyərdim. Yəqin hava ilə əlaqəlidir. Biraz soyuq, hə. Günəş az görürlər olar, günəş, yox? Günəş ümumiyyətlə yox idi. Yəni, mən Bakıya gələndə sevinirdim ki, çox gözəl bir ölkədə yaşayıram. Günəş var, rəngarəng də hər yer. Nə bilim, açıq rənglərdir, belə. Amma yenə də Praqa gözəldir. Praqanı başa düşdüm. Məsələn, insanları necədir, qonaqpərvər hesab edilə bilərmi? Yəni, turist pərəstdilərmi? Deməzdim. Nədən hiss elədiniz bunu? Biraz belə almanlar kimi soyuq, konkret. Hə, yox, yox. Onları gətirmək lazımdır, biraz bizdə günəşin altında dayansınlar. Ona görə biz orada türkləri görəndə çox sevindik ki, Türk restoranı var, bizimkilər kimi də doğma. Doğma. Belə, hə, yaxşı, doğma. Görəm Praqa təəssüratlarınız o qədər də belə xoş deyil. Məncə keçib Budapeştə, çünki orada da elədi. Budapeşt ondan da soyuq, aha. Həm hava şəraitinə görə. Yaxşı, bəs insanlar bunu nəyin bəyənir? Mən baxmışam son statistikalara, azərbaycanlıların daha çox səyahət elədiyi ölkələrdə, ölkələr arasında Polşa var, Macaristan var, Çexiyada da, səhv eləmirəmsə, ilk 10-luqda, 15-likdə yer alan ölkələrdəndir. Siz dediyiniz kimisə, bəs insanlar niyə gedir oraya? Demək ki, onlara önəmli deyil insanların davranışı. Davranışı, isti və soyuqluğu və yaxud günəş var, yoxdur, başqa şeylər önəmlidir. Aha. Mənə hamısı birində deyir, söv adım. Sizə vacib nədir bəyəm? Mənə çox şey. Əslində, səyahət elədiyiniz ölkədə birinci nə axtarırsınız? Gözəllik, maraqlı, gözəllik, nə bilim, insanlar da təbii ki, vacibdir, mehribanlıqları, ünsiyyəti falan. Amma yaxşı. Deyim ki, ikinci dəfə yenə Praqaya, hə, gedərdim, yenə deyirəm, yazda, amma sırf şəhərin gözəlliyinə baxmaq üçün, o tarixi yerləri yenə gəzmək üçün, başqa heç nə. Bir insan niyə Budapeştə getməlidir, hansı səbəb onu apaqmalıdır?
müxtəlif ola bilər, onu mən necə deyim. Sizi nə apardı ora? Məni, yenə deyirəm, o tarixi yerləri. Budapeşt. O gözəlliklə, orada da var idi. Hə. Sadəcə, yenə deyirəm, soyuq və biraz qaranlıq idi. Yəni. Biz bəlkə də öyrəşmişik belə işıqlı. Qaranlıq idi ora mənim üçün, sıxıldım biraz. Ancaq Macarstana gedəndə Budapeştin özündə mi oldunuz, yoxsa biraz kənarlara çıxdınız? Yox, elə özündə. Özündə. Orada az qaldı. Neçə gün məsələn? İki gün orada qalıb, sonra keçdik Praqaya. Nələr gördünüz, nələr müşahidə elədiniz, biz, bir bizimlə bölüşərdiniz bunu? Nələr, yəni nə? Nə demək istəyirsiniz, nələr nə? Məsələn, çox şey gördük. Bölüşək danışaq onları dinləyicilərlə. Sizin diqqətinizi ən çox çəkən nə idi? Diqqətimi çəkən, sadəcə mən biraz belə müqayisə eləyəndə gördüm ki, mən orada tam belə yaşaya bilmərəm. Bir-iki gün gəzib gələrəm. Niyə bu qənaətə gəldiniz ki? Biraz mənə sıxıcı gəldi. Elə bildim ki, şəhərdə ancaq yaşlı insanlar yaşayır, pensionerlər. Bizdə maşallah, cavanlar həm küçəyə çox gözəl çıxırlar. İstəyir geyim baxımından, istəyir nə bilim, hər şey baxımından. Orada elə bil... Biz istəyirəm, pijamada rahat gedib marketə gələ bilən insanlar var idi belə. Sözün əsr mənasında yaşlı insanlar nəzərdə tutursunuz, yoxsa? Biraz belə, hə. Onsuz da, xüsusən də, onsuz da Avropada, onsuz da əhalinin yaşlanması prosesi gedir. Yəni, cavanların sayı azalıb, yaşlı insanların sayı çoxalır. Bu proses onsuz da gedir. Mənə sadəcə maraqlı gəldi ki, doğrudan da, məsələn, Macarstan, daha doğrusu Budapeşt küçələrində, yaşlı insanların sayı çoxdur, cavanlar azdır. Hə, cavanlar az idi. Bəlkə də onlar başqa yerlərdə əylənir. Mən ora getmədim, görmədim. Amma belə yaşlı, elə bir ki, biraz belə skuçunu deyim də belə. Darıxdırıcılar. Darıxdırıcı insanlar idi belə. Marketdə məsələn, sənin əlindən nəsə düşsə, bizdə məsələn qaçıb kömək edirlər. Orada heç kim sənə kömək eləməz. Çox soyuq qanlı. Hə, belə soyuqdular. O biraz məni biraz sıxdı. Bəs bu sıxıntıları, xoşa gəlməzlikləri necə kompensasiya elədiniz Praqanın özündə? Praqa, Praqa deyirəm, Budapeştdə. Budapeşt, Budapeşt yenə deyirəm, o sadəcə iki gün qalıb keçmək üçün idi. Belə deyim ki, təzdən oranı ürəyim istəyir gedərəm, yox, amma Praqaya gedərəm. Budapeşt iki yerə ayrılır da, mən bildiyimə görə. Ora əsasən keçid yeri sayılır da. Keçdiniz ora bura? Mərkəzi ancaq gəzdik demək olar ki, Budapeştin özünə. Əsas Praqa idi bizim üçün. Yol əhvalatı. Praqa barədə daha ürəklə danışdı. Budapeşt barədə keçmişəm də oradan. İndi transit kimi istifadə eləmişəm. İmkanım oldu, 5-10 dəqiqə gəzdim. Ümumiyyətlə gördüm Budapeşt Sevinç xanımın diqqətini cəlb eləməyən şəhərlərdən biridir. Ona görə də biz keçirik qardaş ölkədən danışmağa. Kapadokiya. İnsanlar indi elə bir dövrdür ki, Türkiyədə elə bir ölkədir ki, bizim üçün elə bir dost, qardaş ölkədir ki, bir yer ki, şəxsiyyət vəsiqəsi ilə gedib gələ bilirik. Çox rahatdır. Ona görə də biz Antaliyada, Bodrumda, İstanbulda, digər yerlərdə olmuşuq. Amma Kapadokiya hamının diqqətini cəlb eləsə də, hamının gedib gəldiyi yer deyil. Yəni, Antaliyanı daha çox üstün tuturlar Kapadokiyadan. Bunda səbəblər var, təbii ki. Siz niyə Kapadokiyanı seçmişsiniz? Mən yenə deyirəm, o tarixi yerləri sevdiyim üçün oranı seçdim. Hətta gedəndə məni qınadılar. Nə var orada? Daşdı, dərədi. Doğrudan asıl yaxşı sual veriblər. Kim verib o sualı sizə? Var idi ətrafımda elə adamlar. Nə var ki orada? Mənə maraqlı gəldi. Ora çox elə bir qədimdən necə qalıb elədi. Qayaların içində insanlar yaşayıb bir şey ki. Bizi orada turlar var idi, apardılar, gəzdirdilər. Onun içində elə bir rənglər var idi ki, yəni o vaxta görə fikirləşirdim, bunu necə rəngləyiblər. Başa saldılar. Kökün suyu ilə, Burakın suyu ilə elə şəkillər çəkmişdilər ki, yəni elə bil indi onu hansısa bir rəssam işləyibdi. Stol-stol daşdan, çox qədim yerlər, düzdür, istiydi, biraz gəzmək çətin idi, amma çox maraqlı idi. Mən ikinci dəfə getmək istəyərəm ora. Neçə gün qaldınız Kapadokiyada? 3 gün. Orada 3 gündən artıq, belə deyək də, heç gərək yoxdur. 3 günə bəs edir oranın hər yerini gəzmək. Axşamları çox sakit, yəni o maşın səsi yox, polis səsi yox, belə bir şeylər yoxdur. Çox sakit yerdir. Gündüzlər amma turist çoxdur. Çox maraqlı yerlər var, çox yerlərini gəzdik. Harada qaldınız? Oteldə qaldıq. Təbii ki. Otel belə...
Rus demiş pişiyorakim iyi bir atel seçmişti. Maraklıydı elə bil ki onun içine girirdin. Çok maraklıydı. Bir de orada gaz yok. Ümumiyyətlə orada bir şey soruşum. Bütün oteller, istirahat mekanları mağaralar formasındadır. Yoxsa tam müasir tikililer de var? Yok, 90% mağara. Ve biz qəsdən elə bir yer seçmişdik maraqlı olsun deyə. Bir de orada belə spesifik iyi var o şəhərin. Sonra başa saldılar ki burada qaz yoxdur. Axşamlar onlar odun peçi yandıran kim salyarka ilə işlədim ki belə şeylər işlədilər. Amma yəni restoranları da var idi qəşəng. Sadəcə tarixi yerlər çox. Tarixi sevən adam oranı arzulayar getməyə. Bir de o balonlarda uçmağı istəyən adam. Uçduz balonlarda. Şərtlər, qaydalar necədir o hava şarında uçmaq üçün? Orada hava belədir. Demək gün orta yağış yağa bilər, sonra günəş çıxa bilər, sonra soyuq ola bilər. Yəni özünlə hər dəfə nəsə götürməlisən, mütləq hava çox dəyişkəndir. Bizə də axşamdan dedilər ki, sabah hava şəraitinə baxacaq. Əgər yağış yağsa balona qalxmayacaqsınız, yağmasa biz sizə deyərik. Biz də elə belə. Səhər saat 4-də bizi apardılar başqa bir yerə. Biraz da səhər yeməyi yedik. Sonra 5-6-ya işləmiş getdik balonlara. Onu elə vaxt qalxır balon ki, gün çıxmağını görəsən. Seyr edə biləsən. Hə, çox maraqlıydı yəni. Bir neçə insan mindi ora. Heç kim bir-birini tanımır və dil bilmir. Biri İspandı, biri nə bilim İtalyandı. Amma o qədər mehribançılıq yaranır ki. Necəsə biz abşatsa eləyirdik bir təhər ingilis dilində. Kim nə bilirsə. Danışırdınız bir-birinizle. Hə, çox maraqlıydı. Çəkiliş falan. Və o balon hara düşəcək bilinmir. Necə yəni? Onu bizlə olan adam rasiyayla kiməsə deyir ki, filan ərazidə düşmüşük, maşın gəlir, bizi götürür. Yəni o balon düşəndən sonra, düşürük içindən sonra maşın gəlir, bizi aparır. O balona idarə edən adam var axı orada, yox? İçəridə, hə, o qazı... O bildim, idarə edir, bəs o yön verə bilmir... Müəyyən bir vaxta qədər. Sonra bilmirəm, o nə qaz qutarır, nə olursa, o rasiyayla bildirir ki, filan ərazidəyik, biz artıq bura düşəcəyik. Birdən getdi, təhlükəli bir yerə düşdü. İnanmıram, hələ ki elə şey olmamışdı. Bu, buradan çox balon gedən... var idi özdə. Bu, görəm, şəkillərə baxıram indi, görəm. Bir bədbəxt hadisə baş vermədi orada? Yox. Öyrəşiblər artıq. Neyse. Buradan gedəndə rezerv eləmişdiniz balonları, yoxsa orada yox, gedəndən orada. Sonra əlavə xidmət kimi təklif eləyirlər? Otelin özündə. Aha, neçəyə başa gəlir? O çoxdan idi, səhv etmirəmsə 100 dolar idi biz gedən. Bir adam üçün. Hə, səhv etmirəmsə indi bəlkə də başqadır qiymət, amma dəyər. Restoranları necədir Kapadokiyanın? Restoranları təbii ki, Türkiyə olduğu üçün çox dadlı, maraqlı yeməkləri. Ora əlaid, qəşəng. Yəni, belə sıxlıq deyildi. Yox ki, oranın özünə məxsus yeməyi varmı? Məsəl üçün, bizdə indi zonalara görə dəyişir. Cənub zonasının ləvəngisi var, şimal zonasında qusarda çıxan var, səhv eləmirəmsə. Sonra indi qərb zonasının özünə məxsus dadlı mətbəxi var, Bakının... Qəbələsi var, Bakının düşbərəsi var, qutabı var, Şəkinin bitisi var. Bəs Kapadokiyanın nəyi var? Yəni, ora gedib mütləq şəkildə bunun dadına baxmalıyıq. Gəl bunun dadına baxmasanız, demək ki, siz Kapadokiyada olmamısınız. Orada, belə deyim də, saxsı belə qablarda yemək olur. Hansın ki, sındırıb sənin üçün boşqanı. İndi bizdə də var, indi var amma. O vaxt oradaydı. Bizim sos, deyə bilərəm, ət yeməyiydi. Amma dadlıydı. Qapağı çörəkli olan var, bəlkə də görmüşsün onu. Sındırırlar boş qabına, hə. O oradaydı əvvələr, neçə il bundan qabaq. İndi bizdə də var. O idi yadıma düşəni. Başqa da olan şirniyyatı təbii ki, möhtəşəmdir hamısından dadlıq. Bir də yenə deyirəm, turistik yer olduğu üçün suvenirlər çox idi. Yəni, biz ancaq suvenir alıb gətirmişdik. Nə qədər pul xərcləmişdi suvenirlərə? Pul orada... Dəqiq deyə bilmərəm, amma yəni mən pulumla geri qayıtmışdım deyə bilərəm. Çünki mol falan yoxdur orada, ona görə çox pul xərcləyəsi yer deyil. Ancaq yerli bazarlara getmədiniz? Yox, onu çünki mən hara otelin içinə gətirə bilməzdim ona görə. Belə market satın. Bu, ümumiyyətlə, Kapadokiya səyahəti bir ipucu olsun deyə, təxmini qiymət təyin eləyə bilək deyə mən soruşuram sizdən. Neçə başa gəldi? Təyyarə bileti, otel pulu filan. Belə deyək də, biz onu qışda götürmüşdük deyə. O endirimli vaxtıydı. O vaxtın puluna görə 600
600 manat idi deyəsən. Adam başı. Hə, götürdüyü otellə bir yerdə. Bir də orada Perisatka var. Yəni İstanbuldan düşüb yenidən samolyota minib Kayseriyə gedirsən. Biraz o yorucuydu. Və orada düşən kimi, avtobusa minən kimi elə bir yağış yağdı ki, yəni mən elə yağış görməmişdim. Deyir o, vedrədən tökürdülər maşını. Mən orada biraz keyfim pozulmuşdu ki, balonla qalxa bilməyəcək, yağış yağdı falan. İki dəqiqədən sonra elə gün çıxdı ki, yəni təəccüblü bir yerdir. Hava şəraiti çox təəccüblüdür. Hə, qışda götürmüşdü, ona ucuz başa gəlmişdi. İndi deyə bilmərəm neçədir dəqiq. Amma yenə istəyərəm. Mən sizə bir şey deyim. Ola bilməz ki, səyahət eləyəsiz başınıza maraqlı hadisə gəlməsin. Məsələn, dünən biz qonağımızla danışanda Hindistanda pasportunu itirmişdi. Dəhşətli bir şeydir. Hindistan kimi bir ölkədə, yəni bələd olmadığın bir yerdə pasportu itirəsən, nə edəcəksən? Sonra gedib səfirliyi tapmaq lazımdır falan filan filan. Sizin başınıza nəsə maraqlı bir hadisə gəlibmi bu səyahətlər dövründə? İstər Türkiyədə olsun, istər Çexiyada olsun, yəni Çex Respublikasında, istər Macarıstanda olsun. O elə şeylər yox, çünki çox diqqətçiləm mən elə şeylərə. Yox, sırf pasportla bağlı demirəm, yəni ümumiyyətlə maraqlı hadisə. Ümumiyyətlə, Türkiyədə bir dəfə olmuşdu, o da necə? Demək, Antalya'ya getmişdik, amma qardaşımın yoldaşı ilə, uşaqla. Və biz avtobus bizə aparıb, avtobustan düşmüşük, uşaq yatılı qalıb maşında. Oh! Avtobus getdi, yəni sonra yada düşdü, xanımın yadına düşdü ki, uşaq qalıb, bir təzədən çağırmışıq, uşağı götürmüşük elə. Elə bir şey olmuşdu. Belə başqa yadıma gələn belə bir şey. Sevinç xanım, mən sizə bol səyahət arzulayıram. Çox sağ ol. Həmişə gəzməyi arzulayıram. Heç danışmayın, ancaq gəzin. İnşallah. Mən belə baxıram ki, siz səyahət eləyərkən daha çox yerində zövq almağı sevən adamsınız. Bəli. Yerində istirahət eləməyi sevən adamsınız. Ona görə də bol şans və bol istirahət, bol səyahət. Təşəkkürlər. Minnətdarıq. Yol əhvalatı.